Məlum olduğu kimi, Ramazan ayı başa çatandan sonra bayram namazı qılınana kimi İslam adətənəsinə görə insanlar hər evdən fitrə zəkat çıxartmalıdılar. Bu fitrənin qiyməti və məbləğinin nə qədər olması ilə bağlı mübahisələr vardı. Qafqaz müsəlmanları idarəsinin açıqladığı rəqəmlərdən sonra bu sosial şəbəkələrdə həmin rəqəm ciddi müzakirələrə səbəb oldu ə qurumun açıqladığı rəqəm belə idi ki, hər adam başına 10-15 manat fitrə çıxadılmalıdır. Ancaq əksər ilahiyatçılar, İslam dilini dərindən bilən ekspertlər, müstəqil ekspertlər hesab edirlər ki, bu bir düsturla hesablanır. Yəni 100 kq buğdanın miqdarında olmalıdır. Əgər buğdanın kilosu ə 1 manat, 1 manatlıq qəpitdirsə, onu 3-ə vurub və o məbləğdə hər evdən fitra çıxadılmalıdır. Bu da imkandan asılıdır. Nisbətən imkanlı ailələr 3 kilo düyünün həcmində, biraz da imkanlılar 3 kilo xurmanın ekvivalentində müqabilində fitra çıxada bilər. İndi imkanı daha artıq olanlar isə ümumiyyətlə istədiyi qədər fitra zəkat verə bilərlər. Yəni məsələ budur ki, hər adama 10-15 manat məsələsi biraz e, güvenini, itibarını itirir.